Artıq məişət tullantıları poliqonlarda toplanıb qalmayacaq. Mingəçevirdə məişət tullantılarının toplama məntəqəsinin fəaliyyət göstərməsi müəyyən çətinlikləri aradan qaldıracaq. Qeyd edək ki, tullantıların təkrar emala göndərilməsinə başlanılıb. Xəstəlikdir bu başlanığı. Çıxıb çöldə hərləmək olmur. Çıxı dolu rəyindən bəri qapıya, bacıya. Bu elə bir xəstəlikdir də. Bu klonkanı, zirzibilə hamısı yıxsınlar, bir yeri çöksünlər. Yıxılsa, çəkdənsə, laf əyəl olur. Artıq məişət tullantıları poliqonlarında toplanıb qalan tullantılar yığılaraq Mingəçevirdəki toplama məntəqəsinə təhvil verilir. Bu işi vətəndaşlar elə özləri həyata keçirirlər. Dəmir yığıram, ağız sarafan yığıram, kapron yığıram. Hər bir şey yığırıq. Evlə tullantı nə bir şey varsa olsun yığırıq, məntəqələrə veririk. Özləri gəlib buradan götürüb, aparıb istifadə edirlər. Toplanan məhsullar çeşidlənməsi üçün qəbul məntəqəsinə aparılır. Tullantılar çeşidləndikdən sonra presləmə anbarına daşınır. Toplama məntəqəsindən bildirilir ki, əvvəllər plastik məhsulların hazırlanması üçün xam mal xaricdən gətirilirdi. Lakin poliqondan yığılan plastik tullantılar hesabına indi bu xam malın yalnız 50% kənardan alınır. Plastmas materialların çəkilənməsi var ki, hansı ki bunlar tullantıya gedir. Bunların tullantılara getməmə, itki olmamağından ötürü bunlar yenidən çəkilənib təkrar emal zavodlarına göndərilir və onlardan təkrar emal zavodlarından da yenidən yeni bir məhsul hazırlanır. Halbuki onun hazırlanmasından ötürü lazım olan xammal xaricdən gəlirdi bizə. İndi və o xaricdən gəlməyinə ehtiyac yoxdur. Elə burada haradasa 50%-ni demək olar ki, məişət tullantılarından ayrılan tullantılardan istifadə edərək təmin etmək olar. Tullantılar Sumqayıtdakı məişət tullantılarının təkrar emalı zavoduna göndərilir. Həmin tullantılardan yenidən müxtəlif məhsullar hazırlanır. Qeyd edək ki, toplama məntəqəsinə təhvil verilən məişət tullantılarının çeşidinə görə hər bir kiloqram üçün vəsait ödənir. Ətraf rayonlardakı poliqonlardan yığılan çeşidlənmiş tullantılar da Mingəçevirdəki məntəqəyə təhvil verilə bilər. Elmir Həsənov, Daşqın Abdullayev, Ramin Ələsgərli, Mingəçevir.